Salam əziz YouTube izləyiciləri. Mən Maksim Mahmudov həmişəki kimi bu günləri çox vacib bir məsələyə toxunacağam. Bəli, son bir ayda sevindirici haldır ki, Azərbaycanın şanlı ordusu, bizim balalarımız bizi bu son iki həftədə arda-arası kəsilmədən sevindirirlər. Onlar erməni əsarəti altında olan torpaqlarımızı göz qanları bahasına, öz canları bahasına, nə qədər şəhidlərimiz var, qurban verərək torpağı 27 il, 28 ildən sonra özümüzə qaytarırlar. Yaşasın Azərbaycan, yaşasın şanlı ordumuz. Bugünkü gün Qarabağda, 2-ci Qarabağ döyüşlərində şəhid olanlara Allah qəni-qəni rəhmət eləsin. Mən keçirəm bir əsas məsələyə. Bu show business fahişələri. Bu günlərə Azərbaycanın elə bir bölgəsi yoxdur ki, ora şəhid gəlməsin. Cavan-cavan 18-19-20 ondan yuxarı şəhidimiz olmasın. Nə olub? Gəlin indi konsert verəsiniz. Ay fahişələr. Mənim deməyimin, sözümün haqqı var. Mən bu günləri Türkiyə mətbuatında elə bir şeyə rast gəldim ki, mən utandığımdan özüm-özümdə yer ayrılsın yerə girim. Əməkdar artist Mətanət İskəndərli. Mən əməkdar artist yox. Əməkdar fahişə Mətanət İskəndərli. Mənim sözümün mənası var. Buyurun, baxın, əzizləyəm. İstanbuldan salamlayıram. 26-sı, 27-si İst Baku restoranında sizləri gözəl konsert proqramı ilə gözləyirəm. Ay fahişə. Ayın 27-si müharibəmizin bir aydır ki tamam olacaq. Sən amma ayın 26-sı, 27-si nə qədər şəhidlərimiz gəldi bu müharibədə, nə qədər 2-ci Qarabağ müharibəsində. Sən durub İstanbulda İSİD, hamı bilir İSİD restoranı kimindir. İlqar Seymur Teymur, Türkiyədə Azərbaycanın baş nazirinin kürəkənliyin restoranı. Sən orada konsert verirsən, ay fahişə, türklər səni biabır elədi, ay cındır, ay şortur, türklər səni biabır elədi ki, bugünkü gün nə qədər şəhidi gəlir Azərbaycanda, sən gəlib deyirsən ki, ayın 26-27-si mən konsert verirəm, ölüb yerə girmirsən, birdən sənə oğlum şəhid olsaydı, yenə konsert verəcəydim mi? İndi deyin görüm, hərdən mənə irad tutursunuz, müharibə dövrüdür, Maksud Mahmudov, belə danışmaq olmaz, niyə olmaz? İcra başçılarının uğraşdığından danışırsan, deyirsiniz, müharibə dövrüdür, belə danışmaq olmaz. Nazirlərin uğraşdığından danışırsan, deyirlər ki, müharibə dövrüdür, belə danışmaq olmaz. Elə müharibə dövründə belə Mətanət İskəndərli kimi fahişə artistlərin sözünü gərək promo yerində deyəsən ki, ona əməkdar artist yox, əməkdar cındır adı verilməlidir. Bəlkə də bizim şəhidlərin İnşallah Qarabağ alandan sonra sayı bilinəcək. Bugünkü gün o konsert hara yaraşır ki, Türk mətbuatı biabır elədi bizi. Niyə? Türk qardaşları bugünkü gün gəlib bizə dəstək olurlar. Bizim orduya dəstək olurlar. Bizim Ali Başkomanda ona dəstək olurlar ki, Ermənidən Qarabağ alan Mətanət kimi fahişələr konsert versin miyə? Bəlkə Maksud Mahmudov səhv danışır. Şəhidlərimizin hələn qırxı çıxmayıb. Ay şortu, ay dişovka. Sənə də bundan artıq nə deyim mən? Gələk indi konsert verəsən. İndi gördünüz ki, şov, biznes əhli, hamımız fahişəsiz, aramızda yaxşısı yoxdur. Kişilərimiz uğraş və deyirək, qadınlarımız da fahişə. Taxsır onda görə, taxsır o uğraş və deyirək Əbülfəz Qarayevdir ki, köhnə mədəniyyət naziri. Sənin mətanət, səni kimi soskalara əməkdar artisti verir ki, bu günləri şəhid olan Azərbaycanın durub gedib Türkiyədə konsert verirsən pula görə. Sənə də bunun artıq nə deyək? Nə deyək də? Yaxşılarından uzaq, çox uzaq, bəzi həzlər var. Mən də həzləm, yenə edirəm, mən həzə adına qurban olum. Yaxşılarından uzaq, bu şortu şovbizisi saxlayınca... Həmin ona bıraxdığınız pulu bugünkü gün şəhid olanların yaraların ailələrinə bıraxın da. Tüpürüm sənin namusuna Mətanət İskəndəri. Tüpürüm sənin nəslindəki kişilərə ki, qırxı çıxmayıb, ayın 27-si başladı. Bir ayı tamam olmayıb, konsert verirsin və Türk mətbuatı bugünkü gün bunu biabir edir. Mən onu bir daha qoyacam qulaq asın. Bir daha mən onu qoyacam ki, mən bunu yalandan demərəm.
Sən fahişədən də mundarsan. Sən Azərbaycan xalqının xainisən. Buyurun, baxın. 27-si İst Baku restoranında sizləri gözəl konsert proqramıyla gözləyirəm. Şortudan layiq ada sən layiq döyürsən. Gələk. Bu günləri Mədəniyyət Naziri, yoxsa bu günləri Mədəniyyət Nazirin mavini belə show business fahişələrini durub verilən ona əməkdar artist adları əlindən alınmalıdır. Haram olsun sənə Azərbaycanın torpağının suyu çörəyi ki, yenə deyirəm, şəhidlərimizin hənəm qırxı çıxmayıb. İndi o mənə komet yazanlar ki, Maksud Mahmudov düz danışmırsa, belələrinə göz yummalıyıq mı? Mənim əziz izləyicilərim, ana bacılar, ağzımdan yenə mənim artıq söz çıxdısa, hamınızdan üzr istəyirəm. Mən bunu bir daha edirəm. O mətbuatda oxuyanda mən yer alırsaydı yerin dibinə girərdim. Sağ olun əziz izləyicilər.